Salam, hər vaxtınız xeyir olsun. Mən Təsvir sənət ixtisası üzrə miq və sertifikasiyə təlimçisi Məmmədova Pərvane. Ayın 3-ü keçirilən sınaq imtahanının sualları ilə sizləri tanış etmək istəyirəm və e, suallarımıza səhv və düz olduğu barədə burdan baxa bilərsiniz. 1-ci sual ilə başlayaq. Nəyə görə dekorativ tətbiqi sənət incisənətin ən qədim növü sayılır? Ümumiyyətlə belədir, təsviri sənətin növləri hansılardır? Boyaçarlıq, rəngcarlıq, qrafika, heykəltəraşlıq, xalçaçılıq, meymarmarlıq və dekorativ tətbiqi sənət. Dekorativ tətbiqi sənət ən qədim təsvir sənət növlərindən biridir. İndi isə gəlin variantları oxuyaq. A variantında nə deyir bizə? Qədim insanlar ilk əşyası daşdan, gil-dən, ağacdan düzəldilir və onların ə, əsasən çəkdirəcəyi təsvirlər Dekorativ tətbiqi sənətin başlanğıcı olmuşdur. Deməli, baxsaq A variantına e, düzgün olduğunu götürə bilərik. Digər variantlara da nəzər salaq. Qədim insan sığınacaq tikili məişə dəhşəti. Sığınacaq deyilsə, ilk öncə yadda saxlayırıq ki, bu memarlıqdır. Deməli, B variantı düzgün cavab deyil. Qədim insanlar mağara divarlarını rəsmini çəkdirir, rəsm çəkiblər. Deməli, bu zaman olur boyacarlıq. Ox və çaman kəşf olunduğu zaman dekor tətbiqi zənətinin başlanğıcı olmuşdur. Xeyr, ox və çaman dekor tətbiqə aid deyil. İnsanların ilk tikili yeri yenə tikili deyir bizə. Oxuyan kimi variantı görürük ki, yenə memarlıqdan söhbət gedir. Deməli, düzgün cavab A variantıdır. Sual 2. Uyğunluğunu müəyyən edin. Rəssamlarımızı tanıyaq. Böyükəğan Mirzəzad custom eskizlər yaradan və demək olar ki bütün janrlarda istifadə edən rəssam, ə, teatr dekor sənətinin də banisi. Qəzənvər Xalıqov, Qəzənvər Xalıqov portretdir. Portret üzrə rəssamdır. Cəlal Qarıyağdır, heykəltəraşdır. Əsasən də döyüş və əməş qəhrəmanlarını yaradıbdı. Əzim Əzimzadə. O isə illüstrasiyacı, karikaturaçı, ilk dəfə məhşət janrının əsasını qoymuş rəssamlardan biridir. Deməli, Varli evində toy, Kəsəb evində toy. Əgər məhşət də isə deməli bu variantı aid edirik Əzim Əzimzadəyə. Neft mədənlərində, pambıq yığıma, günorta çağı bütün janrlar var. Deməli B ölkə Ağamərczadə. Nizami Gəncəvi Çoroğlu, Abdullah Şahi Qoçpolat deməli bu zaman ər partlyetlər deyirsə olur Qəzənvər Xalıqov. Çoban, bülbül, Molla Pənəf Vaqib, Ələşbər Sabir. Deməli D variantda bir variant qalır heykəltəraş Cəlal Qarağdı. Deməli ikinci sual düzgün variantı A variantıdır. 3-cü sual daxma interyerinin mebeli. Daxma ümumiyyətlə nədir? Daxma qədim insanların yaşadığı yerdir. Və onun üzərində əsasən interyer deməli daxilində, daxilində olan əşyalar hansılardır? Çamxata, taqca, ləmə, sərpüş, səhənc. Deməli, iç içərisinin, daxmanın interyerinin bizdən formasını soruşur. Divarlarda xüsusi oyuqlar düzbucaq piramida oval formalı. Xeyr, bu ola bilməz. Oval formalı deyil. Divarlarda xüsusi oyuqlar düzbucaq formalı hənalar. Xeyr, həna xalçalıq, xaçacılıq sənətində istifadə edilən bir ə deməli alətdir, amma aid deyil. Divarlarda xüsusi oyuqlar, xeyr, o da aid deyil. Deməli divarlarda xüsusi oyuqların olmaması, hətta taxta və rəflərdən olması. Mən sizlər üçün saydım: taxta, çamaxatan, sərpuz, səhər. Deməli bu əşyalardır. Şkafdır, sandıqdır, hanadır, novdur, formalardır. Bunlara aid deyil. 4-cü e, sual. Ssenoqrafik dizayn. Ssenoqrafik dizayn ümumiyyətlə e, dizayn nədir desək, dizayn ideya, layihə mənasındadır. Mən müxtəlif dizaynlar var. E, televiziya dizayını var, verilişlər üçün çəkilmiş dizayn var, kompüter qrafikası üçün, kitab qrafikası üçün çəkilmiş e, dizayn növləri var. Ssenoqrafik dizayn isə deyəndə biz burada düzgün cavab kimi götürürük müxtəlif verilişlər. Çünki ssenoqrafiya var orada. Tok şoular, konsertlər, disputlar. Bax, bunlar hamsa olur ssenoqrafik 디자인 düzgün variant C variantıdır. 5-ci sual. Tabloda səmaya yüksələn sərf ağacları alovun dillərini xatırladır, torbaq isə sanki kosmik fəzada üçün planet kimi qavranılır. Van Gogh'un hansı əsəridir? Bu tipli mövzular biz ə, bu iliqdə daha çox rast gəldik. Əsərlərin təhlili. Bütün rəssamları Picasso, Paul Cézanne, Van Gogh, deməyə olarcı bütün rəssamların təhlilləri var. Deməli biz burada axtarırıq əsasən sərf ağacları. Sərf ağacları varsa bu o olur üzgün variant kimi Ulduzlu gecə. Çünki Ulduz gecələrdə bir dənə əsər budur ki, Ulduzlu gecə əsərində kosmik fəza da var. Bu zaman olur C variantı. 6-cı sual. İmpressionizm akademik rəngçilikdən nə ilə fərqlənir? İmpressionizm də, akademizm də hər ikisi də ə, deməli olur cərayan var. İmpressionizm akademizmdən əvvəl yaradılmışdır və əsasən də biz bunu deyirik ki, kontrastlı nəqlərdir kontur rənglərdir. Ə, əsasən də kiçik ölçlü kontrast rənglər, yaxmalardan istifadə edilməsi. Bu zaman variantlar olaraq götürürük. İlkin növbədə ə, konturlardan imtina edilibdi. Impressionistlər isə onun əvəzinə akademizmdə kontrast rəng yaxmalarından istifadə ediblər. Düzgün cavab kimi götürürük A variantı. 7-ci sual. Yenə də xronoloji ardıcıllıq. Bu tipli suallar daha çox yer ayırmaq lazımdır, çünki həqiqətən də e, burada çətinlik çəkən tələbələrimiz çoxdur. Ilya Repin, Caravaggio, Rembrandt. Deməli bu üçü də xarici rəssamlardı. Ilya Repin əsasən yaradıbdı insan portretləri. Caravaggio yaradıbdı ışığı şöldə rəngdə zətləri. Rembrandt isə avtoportret, yəni özünü çəkmiş rəssamdır. Deməli, uyğunlaşdırsaq, biz burada nə deyərik? Ilya Repin ən əl portretlər deyiriksə, bu zaman götürürük. Satko, Kursk vilayətinə xat yürüüşü, gözlənmirdi. İvan Qrozny və oğlu İvan görürsüz rusdur. Deməli, rusdusa əsərləri də rus olur bu zaman. İkinci Caravaggio. Caravaggio üçün aid elərik David və Qolliyev, Madonna ilə ilə oğlan, balaca xəstə vaks və s. Rembrandtda isə götürürük gecə gözdəzciləri, yaşlı qadın portreti, həkim Nikolay Stünfün anatomiya dərsi. Düzgün cavab olur A variantı. Növbəti sual 8-ci sual. Deməli 8-ci sualda biz yanlış fikri müəyyən etməliyik. İlk öncə oxuyaq. Kolizeyin ikinci mərtəbəsi korin fustinlə bəzədilib. Bu variantı biz yadda saxlayaq. Versa sarayı rokoko üslubudur. Bu düzdür. Dairəvi formada tablo və ya baralef tando adlanır. Bu da düzdür. Babil qülləsi Piter Bregel tərəfindən yaradılıb. Bu da düzdür. Partenon Yunanistan'dan düzdür. Deməli düzgün səhv fikir A variantıdır. Kolizeyin ikinci mərtəbəsi korin fustinlə bəzədilibdir. 9. Arnametlə dekorun fərqi. Arnamet tekrarlanan naxış deməkdir. Dekor isə hər hansı bir əşyanın dekoru sayılır. Variantlarımıza baxaq. Arnamet dolab daxilində mərhələlərə tekrarlanır, dekorda tekrarlama baş vermir. E, xeyr, burada elə bir anlaş yoxdur. Dekorda arnamet əsas hissə sayılmır. Dekor üçün sərbəslik, ideyə başlanğıcı və təsvirli daha səciyəvidir. Bəli, düzgün cavab kimi D variantını götürə bilərik. 10-cu sual. Bakı xalçaçılıq məktəbinin dekrn oxuşlarına aiddir. Ümumiyyətcə xalçaçılar çoxdur və xalçaçılıq təsviri sənətin növlərindən biridir. Bakı, Quba, Təbriz, Şamaxı və s. bütün demək olar ki, xalçalardan ibarat olan Xaçacaq məktəbləri mövcuddur. Əsas elementlər sol sağ tərəfləri bu Quba xalçasına aiddir. Qayçı, boynoz, Hint toyuğu, səkkiz güşəli göl təsvirləri Qubaya aiddir. Deməli bu aidd deyil. B variantına baxaq. Həndəsi formalı göllər, əyri xətlər, elementlər düzdür. Bəli. B variantı Baqa xalçasına aidd ola bilər. 11-ci sual. Əsərin müəllifinin adını və qeyd edin. E, bu tipli suallar demək olar yenə də müftəxanərcillik kimi, rəssamların əsərləri kimi şəkilli suallarda böyük rol oynayır. E, şəkildə basketbol görürük, təbii ki, sadəcə rəssamın necə xatırlamaq olar. E, belə deyim sizə, əsər hər bir rəssam özünün e, müxtəlif rənglərindən, müxtəlif rəngçarlarından istifadə edərək əsərlər yaradır. Burada düzgün cavab Xalidə Səfərovadır. Xalidə Səfərovad əsasən insanları yaradıbdır. Düzgün cavab variantıdır. 12-ci sual. Yenə də əsəri biz ə, bilməliyik hər bir rəssamı. Baxanda meyvət ə, meyvələr görürük. Natir Morchanovuna aid olan bir əsərdir. Bu zaman da olur A variantını götürürük. Ramiz Abbasov Payız nemətləri əsərini. Düzgün cavab da A variantı olur 12-ci sualda. Növbəti sual 13-cü sual, arxeologiya sözünün mənası. Arxeologiya ümumiyyətcə özü qədim deməkdir. Loqo sözündən yaradılmışdır və arxeologiya sözünə oxşar etnoqrafiya sözü də vardır ki, etnoqrafiyada qədim mənasında istifadə olunur, amma arxeologiya isə əsasən tarix fənnilə biz tanışıq və təsvir sənətdə də qədim əşyaların, yəni tapıldığı yerdə. Deməli, 13-cü sualda biz düzgün cavabı kimi götürürük A variantı. Logos nişan deməkdir. Arxeoqos qədim deməkdir. 14 10-cu sual. Naç çiçəkləri 2009-cu əsərinin müəllifidir. Yenə də şəkil tonlarına baxsaq, e, bu əsəri Kəscanlar e, Xalıqov portretidir. Deməli biz burada portret görmürük. Arif Hüseynov. Arif Hüseynov, bəli, düzgün cavab B variantıdır. Mürcəvəd Mürcəvədov heykətkardır, ola bilməz. Lətif Çarmıq xalçaçıdır, bu da ola bilməz. Tahir Səllahov isə əsasən neft mövzusunda yaradıbdı. Deməli bir dənə tək variant olur Arif Hüseynov. 15-ci sual. Yüzilliklərinin Himn silsləsinə aiddir. Deməli bu tipli qarışıq testlər e, Mecə qarışıq şəkillər çəkənlər ə, əsasən xaricdə öyrənib, gəlib Azərbaycanda təmsil edənlərdir. Bu zamanda düzgün cavab kimi götürərik Mircəvəd Mircəvədov. 16-cı sual. Çəkilmiş əsər artıq süjetli kompozisyadan daha çox sehirli düsturdur. Yalnız insanların təxəyyülü kətən üzənə saplanmış detallardan, ayrı-ayrı həndəsə fiqurlardan bütöv bir təamlıq yarada bilər. Bu sözlər Kim Maetdir. Düzgün cavab kimi götürürük təbii ki, biz Xacirəstanlardan خوان Mironu. خوان Miro əsasən əsərlərinin süjetli kompozisiyalarını yaradıbdı. Düzgün cavab D variantıdır. 17-ci sual. Babəkənin yürüdüyü addan əsərin müəllifi. Bu əsəri üç rəssam işləyibdi və tarix janıdır. Yəni ə əsasən tarixi hadisələrə əks olunmuş əsərdir. Bu zaman burada düzgün cavab kimi götürürük Satlıq Şərifzadə, Böykağa Mirzəzadə və Mikayıl Abdullayev A variantı. 18-ci sual. Tabloda səmaya yüksələn sərfa ağacları alovun dillərini xatırladır və kosmik fəzada uçan planet kimi də qavranıla bilər. Ə, bu sual ə... Ulduzlu gecə əsəridir Van Goqon çünki ik əsər odur ki kosmik cəmmidə olan belə deyək də hissələri, detalları əks elətdiribdi. 19-cu sual şəkildə gördüyünüz mebel üslubu ümumiyyətcə üslublar çoxdur. Rokoko, intibah, antik, barok, roman. Bu bu tipli ağır deməli sandıqlar olsun, kreslolar, divanlar olsun aiddir Rokoko, Barok üslubuna. Olur, düzgün cavab C variantı. 20-ci suala baxaq. Şəkildəki təsvirin hansı üslubun baş qeyimləri olduğunu müəyyən edin. Mebellərdə olduğu kimi təbii ki, baş qeyimlərində də dövrləri bölünür. Roman, intibah, antik, Bizans, barok, rokoko və s. Əgər belə yadımıza saxlayaq. Əgər ki üç lalək və kişilərdə parik varsa, bu zaman düzgün cavab kimi biz götürərik rokoko üslubunu. Ən sonuncu üslub. 21. Təsvir sənətinin janrları. Janrlar, janrlar ümumiyyətlə 8 yerə bölünür. Baxaq görək burada hansılar var. Portret 1, mənzərə 3, natürmort 4, 6 tarixi, 7 animalis, 9 isə batal. Olur düzgün cavab B variantı. 22. Şəkildə müqəddəs Yelsəy məbədi. Ümumiyyətlə məbədlərimiz çoxdur və Laçında Ağoğlan monastırı neçənci ildir? Birdə Yelsəy məbədini bizə soruşur. Bu zaman düzgün cavab kimi götürəli 3-cü əsr, Yelsəy, 10-cu əsr Ağoğlan. Digərləri isə Kälbəcərdə sonra Təbrizdə Göyməscid, sonra Xudafərin Cəbrayılda və sair, yəni müxtəlif məbədlərimiz var. Təsvir sənətinin janrları. 23-cü sual Bu zaman götürərik biz qrafika, heykətaçılıq, rəncarlıq. Bunlar təsvir sənətinin növləridir. Mənzərə, natürmort, portret. Bu bəli, e, janrlarıdır. Rəncarlıq, mənzərə, portret. Bu zaman həm növ, həm janr var. Yenə də eyni ilə D variantı və E variantında həm növ, həm janr var. 24-cü sual. Qədim Misir mədəniyyətində insan təsvirlərində bu qayda mövcud idi. Ə, əsasən öndən və yandan təsvirlər var ki, anfas və profildən sayılır bunlar. Misirlilər sə əsas ə, qayda bir qayda olaraq əl, ayaqlar, profil, gövdən yuxarısı isə anfastan olur. O zaman düzgün cavab kimi götürürük A variantı. 25. Xoxsuz xalça növlərini seçin. Xalçalar ümumiyyətcə dedik ki, təsvirin sənətinin növlərindən biridir və iki qrupa bölünür: xoxlu və xoxsuz xalçalar. Xoğlu xalçılar əsasən Bakı, Quba, Gəncə, Qazax və s. bu kimi rayon və şəhərlərə bölünür. Amma xoffsuz xalçalarda isə biz bədriyik bunları: Palas, Çeçim, Kilim, Sumaq, Şərtə, Zili, Vərni. Düzgün cavabı kim də götürürük? B variantını. İndi isə 26-cı suala. Düzgün növlüğünü müəyyən edin. Ümumiyyətcə gotik roman, antik bir neçə sualda rastımıza çıxıb artıq. Üslublarda və həmin üslubların da özünə görə xüsusiyyətləri var. İki üslubun xüsusiyyətini stilizdən bir gotik, bir roman. Gotik yarda saxlayırıqca hündür olur, roman isə tağ şəklilə, yəni ağır formatlı olur. Bu zaman götürürük hansı variantları? Deməli, gotikə aid elirik möhkəm divarların olması, hündür qüllələrin olması və 12-15-ci əsrlərdə kilsələr üslubu olan. B 3 5. Amma romanda isə götürürük, tayfa adından götürülmüşdür. Monumental görünüşdür və karkas sistemi 2 4 6. Keçirək 27-ci suala. Şəkildə gördüyümüz sütunlar. Sütunlar özü Dorik, İonik və Korin folaraq üç qrupa bölünür. Bu cür yadda saxlayırıq. Bu kimi göncüyə bənzər olan naxışlar olur İonik. A variantı. 28 böyük buddanın hansı materialdan tökülməsi və onun çəkisini soruşur bizdən. Buddə ümumiyyətcə Hindistana məxsusdur. Yəni Hindistan Çin xalqına məxsusdur. Onlar çünki ə, əsasən ə, bu kimi belə sitaş etdirdilər insanlara, heyvan fiqurlarına. Burada götürürük bürünc 11.4 metr, çəkisi isə 93 ton. Olur A variantı. 29-cu sual. Bunlar miniatürlərdir və miniatürlər də özləri kiçik ölçülü rəsimlərə deyilir. Üç qrupa bölünür: kitab miniatürü, baş hərflər və haşiyələr. Bu zaman xronoloji ardıcılıqla düzsək ayət: 1-ci ayətdir 3, antik dövrdə mətinin baş hərfi 2-ci şəkildə aiddir, mətn ətrafında bəzəyən haşiyə, kitabın səhifə kənarı bəzən illüstrasiyası isə aiddir 3-cüyə. 30-cu sual rəngçarlığın əsərlərinin ümumiyyətlə rəngçarlığı, bütün detal və incilərini, rəng ton, forma üslubları cərəyanlar öyrənərək yaradılırdı və özünə aid dəsti xəttin dəqiqləşdirirdi. Bu ətraf mühitdən tükenməz rəng zənginliyi ilə görünən rəngçarlıq. Bu sözlər çimayətdir. Yəni bunlar ümumiyyətlə rəngçarlıq deyəndə iç yada düşən, ə, rəng tonları ilə işləyən rəssamlardır. Bu zamanda misal götürəyib burada düzgün variantdır Fərid Xəlilov, amma digər variantları təhlil etsək, Sakit Məmmədov bu əsasən qadın obrazlarıdır. Mirzavad Mirzavadov dedik ki, xaricdə öyrəndiklərini Azərbaycanda təhlil edibdi. Tahir Sallanov neft mühüsududur. Arif Senov isə əsasən xalça üzərində təsvirlər yaradıbdır. Deməli onlar məsələ na çiçəkləri və s. kimi əsərlər. Düzgün cavab kimi götürürük A variantı. 31-ci sual. Çeçimin dekoru nəcədir? Çeçim ümumiyyətlə dedik ki, xoffsuz xalçadır. Çeçim, kilim, şət də və s. hər bir xalçanın da özünə görə detalları var. Deməli çeçimin dekoru biz düzgün cavab kimi götürərik trapesiyalardan, yəni həndəsi fiqurlardan ibarət olması. Olur düzgün cavab C variantı. 31-ci sual açıq kompozisiya təşkil edir. Kompozisiya iki cür olur: açıq və qapalı. Əsasən də tikmələrdə istifadə olunur və açıq kompozisiya əgər bizdən istəyirsə, bu zaman götürərək bir rəngli sadə təkrarlanan naxışların olması düzgün cavab kimi C variantı və açıq kompozisiyalarda əsasən istifadə olunur güləbətin tikmələrində, yəni araqçın üzərində. 32-ci sual: cecəmin dekorunun naxışı. Cecəm ümumiyyətlə nə dedik, xüsus xalça növüdür və sayılmışdı bayaq digər suallarda. Hər bir xüsus xalçanın da nun dekorları var. Çeçmənsə dekoru sadə həndəsə fiqurlardan ibarət olmasıdır. E, Trapeksiya, üçbucaq, romb, dördbucaq və s. düzgün cavab kimi götürürük C variantı. 32. Uyğunluğu müəyyən edin. Hər biri qabdır. Qablara baxsaq, qüzə olur D variantı. E, sonra cüvəc olur B variantı. Dolça olur C variantı, çasa isə olur A variantı. Bu da 5-ci seminarda olan ə, suallardan biri idi. 34. 1949-cu ildə Parisdə sül tərəfindən dünya konqresinin plakatının kimin çəkildiyi? Yəni sül cəhətin təsvir olunmuşdur. Bu əsər aiddir Pablo Pikastoya, Sül cəhətin. 35. Dənizkənarı, bulvar axşam çağı əsərinin müəllifi nədir? Bütün janrlarda istifadə edən rəssam kimi tanınmışıq biz və ə, düzgün cavab kimdə? Götürərik Nəcəfzadə, Cəmil Nəcəfzadəni. Digərləri isə bu janrı, yəni bu ə, əsasən biz mənzərəni iki qrupa bölürük: Veduda və Marina. Marina dənizdir, Veduda isə küçə təsvirləridir. Marina isə gördüyümüz kimi dəniz təsvirləridir. Bu janrda da işləyən rəssamlardan da biri Cəmil Nəcəfzadədir. 36-cı sual. 36-da deməli əsərin adını, müəllifini qeyd edir. Bu sual bir çox yerlərdə qarşımıza çıxır. Hətta ə, belə deyək, mix sualı kimi də istifadə olunubdur. Gətiririk düzgün cavab kimi Disk atan Miron C variantının. Diskullayan da deyilir bu əsərə, Disk atan da deyilir. 37. Azərbaycan parçaları. parçalar. Parçalar dekorativ tətbiq sənəti növlərindən biridir. Pilək tikmə, muncuq tikmə, sonra təkəlduz vəsaire. Bu kimi tikmə növlərimiz var. Amma burada isə sualda bizdən soruşur. Tərtibatına görə neçə qrupa bölünür? Bu zaman deyirik 3 qrupa bölünür. Şəq klassiklərin rübayilərinə bəzədilmiş parçalar, sujetdə parçalar və ornamenta parçalar. Düzgün cavab A variantıdır. 38. Qrafik əsərlərdə bir qayda olaraq məsafə, işıq, hava təsəvvürləri yaratmaq üçün istifadə olunan materiallar. Yəni bunlar isə götürülür xətlərdən, qara və ağ rəngin əlaqəsindən. Çünki qrafika deyilir. Qrafika deyilsə yalnız çatan, məsəl üçün çağıl zərf də və vəsailə üzərində yəni istifadə dolan təyinatı ağ və qara olmalıdır. O zaman da E variantı. 39. Monumental ölçülüq əsərlər rast gəlinən monumental iri hecəllər, ümumiyyətcə iri əsərlərdir. Monumental heykətaraşlıq da olsun, monumental boyaçarlıq da olsun, iri deməkdir. Bu zaman isə götürülür ictimai yerlərdə və ə, kilsələrdə. Düzgün cavab B variantı götürülür. Deməli 30-cu sual Bəhri Çüngəlin əsərləri hansılardır? Bəhri Çüngəli ilk təsəsləmiş Azərbaycan rəssamıdır və ilk dəfədə mənzərə janrının əsasını qoymuş rəssamdır. Bu zaman götürürük biz onun, deməli, əsərlərindən ilanlı dağ götürərik, Atabey məqbrəsi, Nuhun qəbri. Sonra 1 2 Tək edilmiş ev 3 Bir də ilanlı dağ bu variantlarda olur Behruz Qengalinin əsərləri